Heç kim unudulmur, heç nə yaddan çıxmır. İmişli rayonunun Qulubəyli kəndi. 1950-ci il oktyabr ayının birində Barat kişinin ocağında övlad sevinci yaşanır. Ailənin ikinci uşağı İmamverdi bu həyətdə doğulur. İki bacı, altı qardaş bu həyətdə böyüyüb, mehriban şəkildə boya-başa çatırlar. İmamverdi kiçik yaşlarında davranışı, savadı, əxlaqı ilə diqqəti cəlb edir. İmamverdi elə doğma kəndində, Qulubəylidə birinci sinifə gedir. Daha sonra Hacı Rüstəmli kəndində, Saatlı və İmişli şəhərlərində oxuyur. Kürt Mahmudlu kənd orta məktəbindən məzun olur. Uşaqlığı qardaş bacıları, dostları ilə birlikdə doğma həyətlərində, yaxın kəndlərdə, uzaq yaylaqlarda keçir. Çox həmyaşıdı ilə dostlaşır, münasibətlər yaradır. Savada, elmə, biliyə, təbiətə qiymət verən adam idi. O çalışırdı ki, bizim hamımız savadlı olaq. O vaxt savadlılar vaxtı bizə demirdilər də, xalqın nəzri bu, öz keçmişimizdə. O gəldi, dedi ki, qardaş, bizim demokratik respublikamız olub, bizim xəbərimiz yoxdur. Dedim, necə? Dedi, Azərbaycan demokratik respublikası olub, onu bu savadlılar işğal ediblər. Mən uşaq edim, bizə elə savadlılar vaxtı həqiqətən elə bir söhbət ola bilməzdi. Onu tarix müəllimlərinin harasında eşitmişdi, öyrənib gəlmişdi. O sevinirdi, inan ki, bilmirdi ki, necə qanad açmışdı. İmamverdi məktəbi bitirdikdən sonra İmişli rayon hərbi komissarlığının göndərişi ilə Saatlı rayonunda sürücülük kursunda oxuyur. Serjant rütbəsi ilə ordudan tərxis olunduqdan sonra Bakı şəhəri Yasamal rayonunun daxili işlər şöbəsində sürücü milis nəfəri kimi işə başlayır. Təhsilə olan şövqü onu rahat buraxmır. 1974-1977-ci illərdə Bakı Maliyyə Kredit Texnikumunda mühasibat 3-3 ixtisası üzrə təhsil alır. İmamverdi 1978-1980-ci illərdə Bakı Xüsusi Milis Məktəbində oxuyur. Azərbaycan Nəqliyyat Milisinin Bakı Xətt Milisində işləməyə başlayır. 1980-ci ildə iş yerini doğma rayona dəyişir. İmişli rayon Daxili İşlər Şöbəsinin mühafizə bölməsində baş inspektor vəzifəsində çalışmağa başlayır. ildən etibarən ermənilərin Qarabağ ətrafında başlatdığı ixtişaşlar Azərbaycan milisinin üzərinə ağır yük qoymuşdu. Asayişi təmin etmək milisin səlahiyyətində olduğu üçün erməni təcavüzü başlayanda ilk növbədə Azərbaycan milisi səfərbər oldu. 1989-cu ildən etibarən İmişli milisinin əməkdaşları da Qarabağ bölgəsinə ezam olunmağa başladılar. İmişlinin yaylaq yerlərinin də yerləşdiyi Qarabağda mülkü əhalinin təhlükəsizliyini təmin eləmək milisin boynuna düşürdü. İmamverdi dəfələrlə müxtəlif bölgələrə əhalinin təhlükəsizliyini təmin eləmək üçün ezam olunur. 3 il o yaylaqda o münaqişələrin qabağında durdu. Axırıncı dəfə 91-ci ildə şəhid olmağından bir təxminən 3 ay qabaq o ermənilər ki, bizim çobanları zadı qırdılar, onda onlar əslində durmuşdular onların qabağına. Hələ onlar orada olmasaydı, rəhmətli İmamverdi orada olmasaydı, orada o obalardan çox adam qırardılar. Bu ezamiyyətlərin birində Banazur kəndi ərazisində snayperin açdığı atəşdən yaralanır. Cəbrayıl rayonunun 14 kəndini azad eləmişdilər. Hələ şəhid olmamışdan qabaq hissəsə gedirdilər, imişdən topu da komandir kimi gedirdi. O 14 kəndi azad eləyəndən sonra yuxarıdan dağın başından snayperlə atıblar, onu yaralamışdı. Demişdi qaraciyərim ağrıyır, getdi Bakıda malucu yol gəldi, atam anam onu bilmədi o vaxt ki, sonra qoymayacaq getməyə. Çox
Cəbrail milisi sərhədyanı məntəqələrdə asayişi qoruyurdu. Mütəmadi postlar təşkil olunurdu. Qüvvə çatışmadığı üçün digər rayonlardan da milislər yaxın ərazilərə ezam olunurdular. O vaxt o sərhəd kəndlərində ermənilər, o baradatlı saqqallılar deyirlər, bayaviklər gətirib yerləşdirmişlər keçmiş SSR-in hər yerindən idmançıları və onlar bizim cəmaata açıqdan açığa həqiqətən əngəl törədirlər. Qoyunların sürü ilə aparırdılar, mallarını aparırdılar. Bir dəfə, beş dəfə biz bir məcbur olduq, orada tədbir keçirməli olduq. İnsanların özlərinin ərzələrini aldıq, onların könüllü şəkildə ərzə verdilər ki, biz burada yaşamaq istəmirik, Ermənistana keçmək istəyirik və biz onların təhlükəsizliyini təmin edib keçirdik Ermənistana. Və orada da Ermənistandan da o vaxt azərbaycanlıları qovurdular. Həmin o Ermənistandan qovulan azərbaycanlıları da biz o kəndlərdə yerləşdirdik. Və o kəndlərdə postları da biz qoyduq. Sözsüz ki, postlar qoyduq və orada məqsədimiz oydu ki, Ermənistandan köçürülən azərbaycanlıların təhlükəsizliyini qoruyaq. Hadrut rayonu ilə Cəbrayil 80 kilometr məsafədə həmsərhəd olduğu üçün Şagah postu Cəbrayil milisinin öhdəsində idi. Kənddə bu postla yanaşı Rus-Sovet postu da var idi. Bizim post ən yüksəklikdə, televiziya ötürücü stansiyasının yanında yerləşirdi. Rus postu isə ondan 300 metr aşağıda idi. Strateji əhəmiyyətli Şagah yüksəkliyi isə Hadrutun ən uca zirvəsidir. Ermənilər bu yüksəkliyin əldən getməsinə dözə bilmirdilər. Oranı almaq üçün müxtəlif təzyiqlər göstərilsə də bir nəticəsi olmurdu. ...1991-ci il noyabr ayının 12-sində İmişli milisinin növbəti 5 nəfərlik qrupu Cəbrayilə ezam olunur. İmamverdi Əliyev də bu qrupda idi. Hər dəfə döyüşə gedəndə əşyalarını yığırdı. Axırıncı dəfə əşyalarını yığanda yaxınlaşdım. Dedim, elə bil, bir dəfəlik gedirsən də. Bunun üstündə anam məni vurdu. Vurdu, o mən qucaqladı ki, yox, qayıdacam. Postlar bölündükdən sonra 17 nəfərlik qrup Hadrutun Şagah kəndindəki Şagah yüksəkliyinə göndərilir. 17 nəfərlik qrupa 5 nəfər imişli, 5 nəfər saatlı, 7 nəfər isə Cəbrayil milisinin əməkdaşları daxil idi. Ümumi qrupun rəhbəri Həmidov Qəhrəmandır, polis mayoru, Cəbrayil polis şöbəsinin əməkdaşı idi. Postun digər tərəfində Zamzur kəndi yerləşirdi. Noyabr ayının 15-i 1991-ci il səhər tezdən saat 4-də erməni-rus birləşmələri hücuma keçirlər Zamzura. Zamzur haradadır? Şagax yüksəklikdir. Şagaxda da bizim postumuz var, Zamzurda da postumuz var. Ayın 15-də səhər saat 4-5 radələrində Zamzur kəndindən atəş səsləri gəlməyə başladı. Bir müddət keçdi, sonra gördüm bu atəş səsləri getdi, artmağa başladı. Yəni, artmağa başladı, sonra biz də istəyirik ki, bizim ətrafımız yəni, mühasirədədir. Deməli, köldə bizim postumuz var, 4 yerdə. Həmin günü də çox dumanlı idi, çənli idi. Deməli, 1 metri görmək qeyri-mümkün idi. Səhərə yaxın duman çəkilərkən gördüm ki, 2 nəfər, elə bil bizim post tərəfdən 2 nəfər qaraltı keçdi. Həmin vaxtı ermənilər qrantobiyyətdən atış etdi. Mənim böyrümdə çənə dəydi. Çənə dəyən vaxtı sol qulağım tutuldu. 10-15 dəqiqə keçmiş, bir də gördüm, rəhmətli imam verdi, yanıma gəldi. Yaxınlıqda da o vaxt Hadrutda olan daxili qoşunları, rusların postu var idi.
Onlarla şərtimiz buydu ki, nə vaxt, hansı posta hücum olsa bir-birimizə kömək edəyik. Axşam da oranın komandiri bir cavan oğlandı, Leytinat Savalyovdu gərək komandiyası. Çağırdım, məsləhət verdim, amma gördüm ki, bu günə isə reaksiya vermir mənim danışıq ona. Çıxdı, getdi, elə, hə, deyə, deyə, getdi. Atışma başlayan kimi şərti işarə ilə bunlara xəbər verdi ki, bizə kömək lazımdır. Nə qədər gözlədi, heç bir şey çıxmadı. Biz saat haradasa bir radələrinə qədər çöldə döyüşdük. Yəni, o binanın ətrafında. Saat bir radələrində Qəhrəman Həmədov təşrif edir ki, hamı içəri keçsin. Ki, olmasa biz haradasa həmi döyüşə bilək, həmi vaxt uzada bilək, bəlkə bizə bir kömək gələ bilər. Məcbur olduq hamımız, doluşduq otaqlara. 6 otaqdır, 3 otaq, koridor 3 otaq yan-yana. Bir tərəfə Hadruta tərəf baxırdı, bir tərəf is dağa tərəf. Otaqların ikisinin pəncərəsi Zamcur tərəfə baxırdı, görmək mümkün deyildi onlar. Pirovuşkanın binasıydı. Deməli, bina çox böyük bina idi, haradasa 45 metr, eyni 8 metr. Deməli, biz 2-3 nəfər bir tərəfdə idi. Qalan dəstə eləmsən ortada idi. Deməli, bir erməni ilə bizim aramız bir dənə binanın hörgüsü idi, 80 santim, 1 metr. Nə oldu ki, onda gördük ki, qapıdan əl göründü, qumbaran atdı içəri. Qumbaran atdı, həmin otaqda təxminən bir 7-8 nəfər var idi. Qumbaradan qaçmaq mümkündür. Kim uzandı, kim özün divara qısdı mümkün olmadı. Partladı, tüstü, duman, 5 dəqiqə qışqırdı, nəyəsə. Bir tərəf keçdi o bir otağa. Orada otaqlar idi. Mən ora keçmək istəyirəm, olduğu kimi demək istəyirəm. Həm də qəhrəman mənə razılıq vermədi ora keçməyə. Mən açıq olan şeydir. O otaqda da vəziyyət çox ağır idi. İki istiqamətdən otağa atış etdilər. Çünki otağın iki istiqamətdən pəncərələri vardı. Yəni pəncərə yox idi. Əslində sökülüb dağılmış pəncərələrdir. Pəncərə olmayan yerdə, oradan iki istiqamətdə oranı atış etdilər. Yoldaşlar bir-birini gedib orada əvəz edirlər ki, yəni hər bir kəs biraz rahatlana bilsin, belə deyək, başqa istiqamətdə. Mən keçəndə yanısı keçdim. Elə bir ki, ağlıma gəlir, güllə deyəcəyim mənə. Yanısı keçdim, mən də güllə yanından onluğa sıxdırma gəlir. Elə həmin vaxtında mənim ayaqlarım hərəkət nitirdi. Burada İmamverdi keçəndə elə bir ki, Allahdan qismət elə gəlmişdi. O düz keçdi. Düz keçdi, güllə yəni onun düz döşnayəsindən, ürəyinin üstündən. Bu yıxıldı yerə. Yəni yıxıldı. Bunu çəkdilər mənim yaxınlığımda, mən ön tərəfimdə belə deyək ki, uzatdılar yerə. Mən də bundan harca bir metrə yaxın məsafədə aralıydım, yanı sözalı vəziyyət mənə uzatmışlar yoldaşlar. Mən gördüm ki, bu nəsə demək istəyir, başını qaldırmaq istəyir. Mən çiyini isə süründüm buna tərəf. Süründüm buna tərəf, bunun başını belə əlindən qaldırdım yuxarı. Almaz da bunun ayaq tərəfində yanmışdı. İmam verdi, Almaza dedi ki, oğlum etsin, səhət apışıram. Keçindi. Keçindi, gördüm Almaz gözləri doldu, gəl, bax ona. Mən bunun gözlərini qapadım, başını qoydum yerə. Onun mənə vəsiyyəsi bu oldu ki, Almaz, oğlum Elçini sənə tapışıram, Elçindən müqayət ol. O vəsiyyəsini edəndən sonra mən qayıtdım ki, həmən yerimə qayıtdım ki, həmən yerdə mən özümə mövqe seçmişdim. Mən həmən yerə qayıdanda artıq onlar istifadə edirlər. Qumbaranı atdılar içəri, qumbara partladı. Bir vaxt baxdım, gördüm ki, 4-5 nəfərdə indi yaralanmışam. Həmən yerdə mən iki yerdən yaralandım. Yaralı olmama baxmayaraq çəkildim küncə, bildim ki, bunlar əl çəkməyəcək bizdən. Çəkildim küncə çəkiləndən sonra həmən onu vuran pulemyotu əlavə olaraq mən vurdum. O pulemyotu vurandan sonra o birisi itələdi, o birisi keçdi o tərəf, onun yerinə. Deməli, bunlarda ardıcıllıq idi. Bunların məqsədi bizim hamımızı orada qırmaq idi. Biz söz demişdik ki, kim axıra qalsa bir-birimizi gülləliyik, öldürəcəyik ki, erməninin əlinə düşməyək. Divara elə bir balaca hərflərlə yazdım ki, biz axıra kimi vuruşduq, altdan öz familiyamı yazdım. Ki, ehtimaldır, ola bilsin bizdən sonra kimsə gəlsə,
Bilsin ki biz vuruşu bölmüşük və yaxud vuruşub giroh getmişik. Deməsinlər ki, postu qoyub qaçıblar. Təxminən saat 10-un yarısı 10 radələrində hamımız bir orta otağa yığışmışıq. Hamı son dəqiqəsini gözləyir, ölümün gözləyir ki, laf uzağı səhər açılana yaxın bunlar yuxulu vəziyyətdə olsa bizi tutub öldürəcəklər. Keçdim o biri tərəfə, gördüm rusça səs gəlir. Biraz qulaqsın, qulaqsın. Gördüm rusça deyir ki, mənə cavab verin, mənə cavab verin. Mən Hadrut rayonun komendantıyam, sizi xilas eləməyə gəlirəm. Mənə 20 dəqiqə vaxt veriblər, mənə cavab verin. Qəhər mənim oğlu, həqiqətən. Yaşamaq doğrudan şirinmiş, həyat doğrudan şirinmiş. Onda mən hiss elədim ki, biz nə isə xilas olacaq. Və həmin dəfə qəhrəman getdi. Bir nəfər də uşaqlardan özü ilə götürdü. Və əlavə tapşırdı ki, siz bizi hədəfdə saxlayın. Bizdən onlar qurğu olar, bizi aparmaq istəyirlər. Yəni, imkan vermək ki, biz aparsınlar da. Baxmaq ki, biz öləcəyik, bizə ateş açın. Birinci özümüz çatdırdım rasiyaya. Deməli, saat 11-dən akşam saat 11-ə qədər, 12 saat rayonun bizdən xəbəri yox. Mən rasiyayla bütün rayonda gedən prosesləri izləyirəm. Rasiyanı götürdüm, götürən kimi yenə qəhərləndim həqiqətən ki, bütün postlara kim mənə işləri cavab versin. Birinci bizim öz polisin dejonusu cavab verdi. Bir də rasiyanı yerinə qoyub 10 metr getmişdim, gördüm bir komendant, iki nəfər də hündür saldat, haradasa bir 2 metr boyu var, bax belə rus saldatı gəldi. Kimdir starşı dedim mənəm, uşaqlar da hamısı içərdədir, indi mənlə bunlar həyətdə söhbət edir, ermənilər də kənardan baxırlar. Dedi, neçə nəfər salamat qalıb, istəyəzi ilə. Dedim, var da, biraz qalan var. Güldü. Güldü, uşaqlar da yığışıb pəncərənin ağzına, hamısı eşidir. Rusça dedi, dedi, ya predlagaya, kto astalaz živı, pusani atmeçayet sevodnişni den, den rajdeni. Rusça dedi bu sözləri, hamı da eşitdi. O həmin vaxtı bizə elə bir söz demişlər ki, yəni sağ qalanına geçsin, bugün acıyım. Yəni sizə oradan heç bir sağ çıxmayacaq. Mən çəkdi kənara, dedi yoldaş mayor, mən bu şərtlə gəlmişəm. Partizanlar şərt qoyublar ki, əgər silahı təhvil versələr, onları salamat buraxacaq. Onsuz da bildik ki, patronları qalmayıb. Mən dedim ki, qəhrəman, Həmidov, sən biraz da döz. Bir yarım saatda, bir saatda döz, mən çıxıram Şaqaxa, silah vermək söhbəti ola bilməz. Şaqaxı postu bıraxmaq olmaz, hamımız qırılacaq, postu vermək olmaz. Qəhrəman dedi ki, həmin o qəhrəman, rasiyada bütün Cəbraillər eşidirdi. Dedi ki, nə bir saat, nə yarım saat, heç bizim bir 5 dəqiqə döyüşməyə artıq sursatımız qalmayıb. Hərəmizdə bir patron qalıb, o ki, özümüzü öldürür. Rayon mərkəzində Milli Təhlükəsizlik Nazirliyinin rayon şöbəsinin müdürü rəhmətli rəhmətə gedib indi. Aydın Şəmiyev bu söhbəti hamısını izləyir və eşidir. O mənə rasiyayla dedi ki, Məhrumo, sən bir dəqiqə dayan, sən bir dəqiqə dayan və bu keçdi komendantla danışığa. Və komendantla danışdı ki, mən sənə deyirəm, o adamlar silahı qoyacaqlar, rəis elə dediyinə baxma, silahları qoyacaqlar və sən onları salamat bıraq. Götür, gətir, mən də keçirəm köşbəyə, 9 kilometr deyilən yerə, orada qarşı görüşək. Aydın Şəmiyevin, mərhum Aydın Şəmiyevin KGB-nin rəisi Vaqif Məhərrəmovun təzyiq nəticəsində Rus zabiti gəldi, bizi oradan mühasirədən çıxartdı. Bizi oradan çıxardılar, bizi yığdılar bir yük daşıyan Bartvoy Vaz deyirlər, Vaza. Bizi gətirdilər Hadrutda. Meşəli ilə, yollarla gətirdilər. Bir neçə yerdə bizim qabağımızı kəsdilər, bayıqdılar. Bizi almaq istəyirlər. Yəni, komandir bizi vermədi. Yəni, olan şey deyirəm, bizi vermədi. Bizi gətirdilər Hadrutda. Bu vaxt sərhəd qoşunlarının zastavası vardı. 15 dəqiqə bizi orada saxladılar. Və bizi oradan yığdılar BT-lə. Biz Cəbrayla daha yaxındı. Biz Cəbrayla gətirmədi. Danışıq olmuş ki, biz Cəbrayla günəşli postu vardı, Füzuli tərəfi istiqamətində. Orada bizi təbii verəcəklər. Biz amma oraya gətirmək, biz aparda Füzuliyə. Biz getdik Füzulə gördük ki, 2 nəfər insanı bizi gözləyir, təzir yardım başında. Və biz orada təbii verəcəklər.
Bu adamların sağ kalmasının elə səbəbi Aydın Şəmiyev oldu. 17 nəfər qəhrəman milis 300 nəfər düşmənə qarşı vuruşurdu. Düşmənin iri çaplı silahlarına, pulemyot, granatomyot və qumbaraya qarşı avtomat silahlarla 15 saat müqavimət göstərdilər. 5 nəfər yaralandı. 4 igidimiz şəhid oldu. Evdə idi, atam gəldi, rəhmətli atam gəldi, bəs dedilər ki, yaralı gətiriblər. Bura kəndə gətirdilər. Mən də uşaqları götürdüm. Gəldim ki, yaralı deyil. Rəhmətə getmişdi. Atam onda, inanırsınız ki, gəldi bir də qurban kəsmişdi. Çox adam bəlkə də başa düşürdü, düşmədi ki, bu niyə qurban kəsib? Baxdı, şükür elədi. Dedi, mənim oğlum, bütün İmiş rayonu onu həmişə deyir. Dedi ki, Allah sənə çox şükür. Mənim oğlum bizi qorumaqdır, vətən yoluna şəhid oldu. İmamverdi Əliyev doğulduğu kənddə, İmişli rayonunun Qulubəyli kəndində dəfn olundu. O deyirdi ki, mən elə rəhmətə gedəcəm ki, ermənilər, uşaqlarım həmişə mənlə fəxr eləyəcəklər. Elə də oldu. Son vəsiyyətində Elçindən müqayyət ol deyib. Onun yanında olmaq istəyərdim, həqiqətən onun yanında olmaq istəyərdim. Vətəni yolunda bir dənə mənim balam yox. O xalqın nə xarda gedən balalarımız var, hamısı mənim ürəqimdə, Allah şahidir, elə biləmi öz balamdır. Onların hamısının ruhunu qarşısında başa erəm, Allah hamısını rəhmət eləsin qana qana. Onların ruhuna canım qurban. Onlar da olmasa vətən qorunmaz. Azərbaycan Respublikası Prezidentinin 8 oktyabr 1992-ci il tarixli 264 saylı fərmanı ilə İmamverdi Baratoğlu Əliyev ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görüldü. Əvvəllər daha çox üzülürdü. Yəni, istər-istəməz yaşa dolduqca insan atasızlıq biraz. Amma yaşa dolduqca dərk edir ki, atasının kim olduğunu, Azərbaycanın milli qəhrəmanının oğlu olmaq çox böyük fəxarət hissidir, həqiqətən də. İmamverdi Əliyevin həyata ilk addım atdığı Qulubəyli kənd orta məktəbi İgid döyüşçünün adını daşıyır. Bugünkü gün biz fəxr edirik ki, İmamverdi Əliyev kimi Azərbaycan Respublikasının milli qəhrəmanı var. Onun xatirəsi yaşadılır. İmişli şəhərində İmamverdi Əliyevin adına küçə var. İmişli rayon şöbəsinin önündə İmamverdi Əliyevin büstü qoyulub. Mən qardaşım İmamverdi Əliyevlə fəxr edirəm. Doğrudan da fəxr eləməli qardaşdır. Ona görə ki, o həməşə bizə örnək, dövlətə, millətə, anaya, vətənə, torpağa bağlı bir insan idi. Bu yerlərin hamısı mən qarşı-qarşı tanıyıram. İnşallah gün o gün olar ki, şəhid olduğu Şaqayf olsun deyirlər o hündürlük, orada azad olar. Onun ruhu daha şad olar. İnşallah ki, biz buna hamımız əminik. Vətən sağ olsun.
zähmetimiz, balalarımızın, şehitlerimizin zähmeti zay olmasın, yerlerimiz alınsın, bu şehitlerimizin de ruhu şad olsun. Mənim də ən böyük həyatda arzum, hər bir Azərbaycanlı kimi, ən başlıca bir döyüşçü kimi, bir vətənpərvər insan kimi Azərbaycanımızın işğal olan torpaqları, Qarabağımız azad olsun. Bizim ən böyük fəxrimiz odur. Bizim belə deyək ki, ən böyük türklər demişlər, ödülümüz odur. Bütün döyüşçülərin, bütün Azərbaycan vətəndaşlarının hər birinin ən layiqli mükafatı Qarabağdır. Yəni, hər birimiz arzu yaxşı, o da görəcək. İmamverdi Əliyev vurulduqdan sonra döş cibində bəzi sənəd və kağızlar var idi. Alqana bulaşmış bu əşyalar içərisində Məmməd Araz'ın şiirindən bir bənd diqqəti cəlb eləyir. Bu getgəllər bazarına dəvədi dünya, bu ömür gün naxşına həvədi dünya, əbədiyə qəhqəh çəkər əbədi dünya. Dünya sənin, dünya mənim, dünya heç kimin. Dünya heç kimə qalmır. Amma bu dünyada layiqincə yaşayanlar, ad qoyub gedənlər əbədi olaraq yaşayacaq. Vətən yolunda şəhid olanlar bu əbədiyyəti dadanlardır. İmamverdi Əliyevin həmişə yaşar ruhu vətən torpaqları üzərində səbirsizliklə qələbə xəbərini gözləyir. Qələbə bizimlə olsun, milli qəhrəman.